Son zamanlar başlayan qadın qətllərinə diqqət çəkmək üçün yaşayışıq. Arxa fonda hökumət edir və onun içərisində Ailə Qadın Uşaq Komitəsi yerləşir və eyni zamanda Ombudsman yerləşir. Və buna adı da hökumət edir və diqqət çəkmək üçün Azərbaycanda qadın qətllərinə və məhsul zorakılığına qarşı heç bir tədbirin görülməməsində birbaşa hökumətimizin günahkarlığı və qadın qətlləri siyasi yerləyir. Zəruri olan adımları atmamızı tələb edirlər. Bura İstanbul Konvensiyasından tutulmuş digər məsələlər də daxildir. Biz bundan əvvəl aksiyalarda da bunu dəfələrlə tələb edəsək də, bununla bağlı heç bir əsaslı adımlar atılmır. Göz boyama fikir işlər görülür. Ailə Uşaq Qadın Komitəsi heç bir ciddi bir iş görmür. Hesabatlar yoxdur. Saytlara daxil oluruq, statistika